Necə dəyərli kənd dürvələdi, şeirlə qardaşım izah elədi. Gör necə dəyərli kənd dürvələdi, şeirlə qardaşım izah elədi. Rəşad, demişəm sənə, oxumamısan. Başda sən gah elədi, gah belədi. Rüfət hər dəfə kəsir sözümü mənim. Eybi yox, cavandır, kəm özələdi. Talışın alqışı ki zanlandı. Bu nədir? Lap elə bir zəlzələdir. Məni Orxan niyə məcbur eləyir? Böyüyübdür başı südlü kələri. Bu cənub torpağında çox olmusan. Nə qədər şair səni sirkələdi. Bu keçib bizdə nəfər mənlə deyil. Bu imamı oxlayan ərmələdi. O tərəfdən iki nəfər hayana gedir. Üç ilan bir dənə kərtənkələdir. Rəşad hörmətlə deyir meyxananı, amma Orxan biraz həm kövsələdi. Sən gəlməmiş də bayaq mən tək idim. Hə, Kardeşim tək bunları işələdi. Yenə meydanda həya etməmsən. Bu Rüfət çox səni çox hövkələdi. Rüfətin özü də həyasızlıq edir. Baxmayın ki saqqalı bir şələdi. Ən soloy deyişmə axırda gedir. Hələ trenirovkadır, məşğələdir. Yenə Orxan deyəsən qatıqlayır, deyəsən məhv edəcəm mən belədi. Bir sənətdə bazarma qorxan ilə, bir də əzəl qorxulu ərhələdi. Tək deyib ikisini məhv eləyərəm. Biri şirdir, biri ancaq dələdir. Axırı vaxtlar gəzirəm təsbeh ilə. Babaşqa axırda besbir elədi. Bu çocuqla nə deyim meyxananı? Bu qoyun təkliyə mən üçün mələdi. Baxma ki həyatda rövşən yoxdur. Dərdin olduğu yeri get heykələdir. Daha Orxan belə qışqırma yenə. Səndə üçündür hələm, az silədi. Hələ çox şey gözlə Orxandan. Qışqırmağı silsilə silsilədir. Harda görmüsüz məni düz demirəm. Rəqibimi 50 deyir, 100 demirəm. Mən özümə oturmuşam söz demirəm. Deməsinlər təki zütür üstələdi. Bir qız tap ki özünə duyet bizə. Qoy desinlər Pərviz bülbülədir. Bunlardan həyatda milyon dənə var. Rüfətə amma baxın bilgiləri. Saçlı bu Lənkəranın bir giləsi gəlib Orxan da onu üstələdi. Nə qədər təkbətəkun var məndən. Səni çox tək bu Rüfət çox çilədi. Xeyli Lənkəranda bağlayım səni. Get şikayətimi bandat elədi. Rüfətin meydanıdır, çaşma yenə. Söz qurtarıbsa axır var, tilədi. Sözü yoxdursa fərqinə varmayıb. Ola bilsin ki sizdə fasilədir. Demirəm hələm hörmət eləyirəm, məni məcbur eləyirlər gələdi. Bayaq dediyini qaşıq-qaşıq yeyir. İndi ehtiyacımız sən gələdi. Rüfətin hörməti var, izzəti var. Buna bax, qarnı şişib, hamilədir. Qadının qarnı şişdə hamilədir. Kişinin qarnı şişəndə lələdir. 20 ildir ki mən söz deyirəm. Mənə çatmaq sənə 14 ilədir. Yenə tutmur ay Rüfət setin səni. Yenə ehtiyacın az əsərədir. Operator deyəsən bu işləyir. Buna zəng elə dinlə hamilədir. Qorxmuram, var bir dənə zalım mənim. Ya əcəlsündür ya da kalitələdir. Rüfət heç söz deməyib, başıma dönür. Elə alqış bu cürə şəvgülədir. Lənkəran küsərəm mən, gedərəm mən. Bu qədər əl bu gözəl an gələdi. Deyəsən mən bu qızı bişirmişəm. Deyəsən növbə Hüseyin bastələdi. Kişidir amma ki ləvalt eləyir, söhbətim mən bu cür qafilədir. Söz qurtarımsa sənə söz ötürüm. Peki ehtiyacımız sirrilədi. Sonra zaryatla qutarsın səndə. Ehtiyac elektrik naqilədir. Sən üçün o qədər də alqış olmayır. Sən deyəndə xiridar mürgülədi. 33 yaşımı qeyd eləyirəm. Mala doy dərdin olar, ən bilədir. Lap belə yaşımız 53 də olar. Mükəmməl də alqış, mükəmməl.